Xəbər verdiyimiz kimi, ötən gün Oğuzda 11-ci sinif şagirdi dərs zamanı ölüb. Çaldaş kənd məktəbinin direktoru Adil Səmədov Modernasa Sarina'nın özünə qapalı qız olduğunu bildirib, onun ölümü haqqında danışıb onun 6-cı dərsə qədər hər hansı narahatlığı olmayıb. Hava soyuq olduğu üçün dərs açıq havada deyil, idman zalında keçirilib. Qızın halı müəllim və şagirdlərin yanında pisləşib. Biz dərhal təcili tibbi yardım çağırdıq. Təəssüf ki, həyatını xilas etmək mümkün olmadı. Direktorun sözlərinə görə, bir gün öncə Sarina özünü narahat hiss etdiyini deyirmiş. Hadisədən bir gün əvvəl rayona anası ilə şəxsiyyət vəsiqəsi almaq üçün getmişdi. Bizdə olan məlumata görə, orada özünü pis hiss edib. Sonra vəziyyəti normallaşıb, amma vəfat etdiyi gün dərs müddətində narahatlığı olmayıb. Səmədov qızın atasının da gənc yaşlarında qəflətən dünyasını dəyişdiyini deyib. Sarina'nın atası məktəbimizin gözəkçisi olub. Uşaqları kiçik yaşda olarkən təxminən 6 il əvvəl vəfat edib. Qardaşı 8-ci sinifdə oxuyur. Ataları gözlərinin önündə canını təhvirləmişdi. Bu hadisədən sonra oğlan da bacısı kimi özünə qapanmışdı. Onların ikisi də məktəbimizin ən sevimli şagirdləri olublar. Kənd bələdiyyəsindən sayta bildirilib ki, məktəblinin ölümü ilə bağlı ekspertizaraşdırması aparılır. Araştırma nəticəsindən sonra onun hansı səbəbdən öldüyü müəyyənləşəcək. Qeyd edək ki, Zarina Əsisovanın ürək tutmadan dünyasını dəyişdiyi bildirilir. Onun atası da eyni səbəbdən vəfat edib. Xatırladaq ki, hadisə rayonun Çaldaş kənd Tamorta məktəbində baş verib. Həmin məktəbin 11-ci sinif şagirdi, 2006-cı il təvəllüdlü Sarina Əhmədqızı Əzizovanın məktəbdə idman dərsi zamanı qəfil halı pisləşib. 16 yaşlı Əzizova Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılsa da, dünyasını dəyişib.